gedirsən dünyaya deyə. Hardan gəlib hara gedirsən belə? Nədir səni görən niyyətin dünya? Milyonlara uzaq açıb bir gün də yollamaqda nədir hikmətin dünya? Çoxlarının gözü doymur ölsə də, çoxları üçün bir zindansan gülsə də, çoxu səni əbədi tək bilsə də, bir çoxu üçün yoxdur qiymətin dünya. Bir gün ağlar qalır bir gün gülənin, yoxdur gedənindən geri dönənin. 40 gün sonra adı itir ölənin, yerdə qalan görür sərvətin dünya. Na kişi də yaşar sən də kişi də, düzdə qalır ölənlərin leşi də, kütləşib aslanın qurdun dişi də, türkülər artırıb qüvvətin dünya. Qardaşına quyu qazır qardaşı, dostu satır düşmanına yoldaşı, tapmaq olmur bir yaxını sirdaşı, özün yoxsan gedir qiymətin dünya. Ox açılıb yayı tapmaq çətindir, ömrünə bir tayı tapmaq çətindir, gün də batır, ayı tapmaq çətindir, yox mudur bir sonu zülmətin dünya? Əsər yoxdur din imandan, Qurandan, haq sorulmur nahaq yerə vurandan, yan keçirsən yolun üstə durandan, evinə girirsən xəlvətin dünya. Bir qarın çörək üçün dilənənlər çox, acın nə çəkdiyin hardan bilsin tox, kiminin evində bir loxma da yox, kimi sayanmıyır dövlətin dünya. Hanı ədalətin, kör mudur gözün, niyə kəsərini itirib sözün, bəlkə aldadırsan özünü özün, bəlkə də itibdir hörmətin dünya. Utanıram səndən nəsə yazmağa, gücün çatmır əylini düz yozmağa, qorxuram ki məcbur olan pozmağa, pozulmaz yazdığı qürbətin dünya. Çox.